Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda ağır qəza, ölənlər var, Ucarda ölüm və nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Günün xəbərləri APAYA istinadən bildirir ki, hadisə Bakı-Qazax yolunun Ucar rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Minik maşını ilə yük maşınının toqquşması nəticəsində 3 nəfər hadisə yerində ölüb, 1 nəfər isə xəsarət alıb.